Cəlilabadda hələ də bir çox kəndlər nəinki internetlə, hətta normal rabitə xətti ilə də təmin olunmayıblar. Rayonun Alar kənd sakini Bilal Hüseynovun da illərdir ki, müraciətləri cavabsız qalıb. Alar kəndinin Muradxanlı adlanan məhəlləsində yaşayan filologiya üzrə fəlsəfə doktoru Alim Bilal Hüseynov deyir ki, 1987-ci ildən məskunlaşdığı bu evə rabitə xətti ilə bağlı ayrı-ayrı illərdə çox sayılı müraciətlər etsə də məsələ həllini tapmayıb. Sonuncu dəfə 2022-ci ildə müraciət etmişəm və mənə cavab verdilər ki, optik xətt çəkiləcək. Onu şifahi şəkildə deyirlər, amma rəsmi cavab belə oldu. Yəni telefonla mənə cavab bildirdilər ki, sizə telefon xətti çəkməyə imkan yoxdur. Müəllim deyir ki, distant təhsil dönəmində dərsləri yalnız mobil rabitə interneti ilə keçiblər. Hətta orta məktəbdə də bir müddət biz onlayn dərs keçdik. Deməli, həmən müddətdə megabayt götürürdük telefonumuz üçün. Telefona bu çatmırdı. Bir ayda, misal üçün, bu öhdələmirdi. Məcbur oldu ki, biz maaşımızı qoyaq həmən internet xəttinin üstünə. İnternet problemi ilə yanaşı, kəndin köhnəlmiş rabitə sistemi də demək olar ki, yararsız və təhlükəli vəziyyətdədir. Dünyanın yeniliklərini əldə etmək üçün, məlumat əldə etmək üçün, hətta elmi məlumatları əldə etmək üçün bir vasitədir. Mən də çox istərdim ki, bunu bizim kəndimizdə bərpa etsinlər, təkcə mənə yox, bütün kəndə bərpa etsinlər. Məsələ ilə bağlı Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə əlaqə saxladıq. Bildirildi ki, 2024-cü ilin sonuna qədər Alar kəndi üzrə GPON texnologiyasının tətbiqi planlaşdırılır. Görünən odur ki, hələ bir ildə bu kəndlə müasir üsullarla əlaqə saxlamaq mümkün olmayacaq. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, İlkan Vayqif qızı, Space Xəbər, Cəlilabad.